Həyata gərəkdi gəl, əlvida. Təşəkkürlər, qəşəng, qəşəng. Yadına sal o günləri, Oduna yanar. Ölürmüş ikimiz də. Olmuşam. Salam aleyküm, xoş gördük. Davam edir. Oxuya bilirik. Yox, oxumuram. Da, niyə? Oxuyan bölümdədir. Bəs nə edirsən, sən nə edirsən? Aytən, prodüser, koordinator. Ha, sən oxumağa təşviq edirsən, getsin oxusun. Bəli, təşkil eləyirəm, o da gedir oxuyur. Oxuyur. Pul qazanır, ikimiz bölürük. Pul qazanır, ikiniz bölürsünüz, yəni bərabər əmək. Bəli, Əla, bəli. çox gözəl, məncə pis fikir deyil. Nə qədər vaxt oxuyursunuz? ümumi staj Bəli. 14 gün. 14 il. Nə qədər vaxtı xanımın hesabını oxuyursunuz? Tanışdığımız çoxdandır, amma iş birliyimiz Xanım mənim hesabıma prodüser edir. Xeyr. Necə oldu qərara gəldik ki, bərabər işləyək? Dostluğumuz var idi, 5 aydır da artıq fəaliyyətimiz var, iş fəaliyyətimiz var. Kimin gözü bağlanacaq? Qurban bəy. Hiss olunur. Sizə kimin gözü bağlanacaq? Sizin. Deməli belə. Mən də öləm, Azərdir. Azər bəydir. Vurmuşsun Azər bəy. Gəldik, çıxdıq mətbəxə. Elə əsas da buradır da. Nə yığırsan yığ səbətinə, nə doldurursan doldur. Əgər onu normal şəkildə bişirib ortaya çıxara bilmirsənsə, qəşəng onları yığmayın. Deməli belə, hazırsınızmı? Özü tək olduğu üçün, şəhərdə tək olduğu üçün yeməkləri tez-tez pişirirdi. Şəhərdə tək yəni subaydı. Bəli, evləndirəcəm inşallah 5 ildən sonra. Qoy sənətdə bir uğurlara, yaxşı-yaxşı uğurlara imzasın, sonra özüm evləndirəcəm. 5 ildən sonra neçə yaşın olacaq? 30-a yaxınlaşarıq. 30 indi neçədir? Biraz yaş məsələsində bir gizlədirəm. Niyə? Səbəb nədir? Depressiya düşür onda. Əsl depressiya evlənəndən sonra. Hə, ki, gecikmə. Hə. Pencəyiz əsl səhnəlikdən. Çox sağ ol. Yəni arenda, Günlük arenda. arenda. Günü 100 manatdan arendaya verə bilər. Hə. İstəmə. Deməli belə, qırmızı qarışdır göy top. Nədir o? Qaymaq, get götür qaymağı. Davam edirik. Hə. İndi isə mahnı demişdiniz. Oxu. Oxa. Eşqinlə çağlayan illərə, saçlarına düzdüyüm güllərə, bugündən əzizim dünyaya, əlvida deyirəm, əlvida. Bir zaman çarpan ürəkdi, bir zaman çaxan şimşəkdi, bir zaman həyata gərəkdi gəl, bir zaman çarpan ürəkdi, bir zaman çaxan şimşəkdi, bir zaman həyata gərəkdi gəl, əlvida. Təşəkkürlər, qəşəng, qəşəng. Yadına sal o günləri, Oduna yanar. Ölürmüş ikimiz də. Olmuşam. mən Ürəklə. otağa gedə-gedə bütün mahnıları bilirəm. Hə, Çox çəkmişəm, Sənsiz darıxam, mən olmuşam. ey. bilməm nə oldu yenə, nə sözüm dəydi sənə. Vay vay, darıxıram, vay vay, Darıxıram sənsiz yenə. 2 dəqiqə qalıbdı, 2 dəqiqə qalıbdı. 18, 17, 16, 15, 14, 13, 12, 11, 10, 9, 7, 6, 5, 4, 3, 2, 1. Gəldik çatdıq verilişin ən əsas məqamına. Və şərtləri də belə oldu ki, əgər biz qalib olsaq, pulun və hədiyyələrin hamısını biz götürürük, onlar qalib olsalar, onlar götürürlər. Elə deyil? Necə idi? Orada yanlışdır. Aha. Birinci şərtimiz oldu ki, biz o zaman onlara şans veririk ki, inşallah onların toyları olanda aparıcı özüm olacam. Aha. Ansamblından da Qurban bəy iştirak edəcək. Ha, Bu bir. bildim. İkinci şans da ki, ona deyirik ki, yarı-yarıya böləcəyik. Utsaq da, utsaq da. Demisiniz mi yarıya böləcəksiniz? Bəli. Deməyiblər. Bu uşaqlar deyən oxşamırlar. Onlar baxın, Boyuna qoy, deməyiblər. Deyir ki, xanım, biz utsaq, biz də bölüşəcəyik, siz utsaq, siz bölüşəcəksiniz. Eləmi? Razıdırlar.
Kulinarımız bizim xanımın qərarına görə sizin salatınız daha dadlı. Hə. Sizin salatınız daha dadlı oldu və ona görə də siz bu oyunun qalibi oldunuz. Amma təbii ki, digər komandanın da bu humanist addımını biz əslində nəzərdən qaçıra bilmərik. Mən sizi daha yaxşı və doğru qalib hesab edirəm ürəyinizə görə, mərdliyinizə görə. Çünki heç bir komanda razı olmaz ki, digər komanda geçib oyuna qatıla bilməz. Bu qayda belədir, amma siz buna razılıq verdiniz. Mən sizə təşəkkürümü bildirirəm. Bu ilk dəfə bizim verilişimizdə belə humanist addım atılır. Belə bildim ki, bunun da altına imzasını siz çəkəcəksiniz, elə hiss eləyirdim və onu əldə elədiniz. Bu hədiyyələr də sizindir. Bunu da bölüşdürəcəksiniz. Bu məbləğdə və bu Mamacan restoranına dəvət də sizindir. Həqiqətən də. Yəni, bugünkü yarışmamızda mərhəmət qalib gəldi, deyək. Başqa nəsə demək istədiyiniz belə? Bunlar danışsın, danışmasın. Var mı sözümüz? Biz sizə sağ ol deyirik və növbəti verilişə görüşmə ümidi ilə bu hədiyyələr sizindir, bu qazanc da sizindir. Artıq komanda olaraq öz aranızda bunu həll edə biləcəksiniz. Bəli. Coşqun, məni Coşqun çağırır. Nəyi düz demədim?